Qarabağda bulaqlar üzərində kurort mərkəzləri yaradılacaq. Həmin ərazilərdə təbiətə ciddi ziyan vurulub. Bu platforma 30 il davam edən işğalı nəticələrinin və bərpa işlərinin dünyaya çatdırılmasında mühüm rol oynayacaq. Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayev çıxışında bu fikirləri səsləndirib. Artıq Qırmızı Kitabın 3-cü nəşrinin hazırlanmasına başlanılıb. Flora və faunanın tədqiq edilməsi üçün işlərə də start verilib. Qarabağda su obyektlərinin istifadəsi ilə bağlı dövlət nəzarəti olacaq. Burada təbii olaraq çıxan bulaqlar üzərində istirahət yerləri yaradılacaq. Bununla həm də davamlı terrora məruz qalan çaylarımız haqqında beynəlxalq ictimaiyyət məlumatlandırılacaq. Burada mən birinci növbədə deyərdim ki, Sovet vaxtından hələ bu yana Şuşada sanatoriya kurort mərkəzi fəaliyyət göstərirdi və eyni zamanda bizim bildiyimiz məşhur isti su, turş su, bu tip müalicəvi əhəmiyyətli mənbələr var oradakı, hansı ki burada da sanatoriya kurort məqsədi ilə istifadə etmək olar buranı və yenidən qurmaq olar. Birinci növbədə məqsədimiz o olmalıdır ki, turistlərə buranın nə qədər təhlükəsiz olduğunu göstərə bilək. Eyni zamanda da turistlər gəldiyi zaman buranın nə dərəcədə turizm potensialı yüksək bir bölgə olduğunu onlara çatdıra bilək. Sözü gedən ərazilərdə kurort mərkəzlərinin yaradılması Qarabağın, ümumilikdə isə ölkənin turizm potensialının yüksəlməsinə, eyni zamanda iqtisadi gəlirlərin artmasına təkan verəcək. İşğaldan azad olunmuş ərazilərimiz turizmin inkişafı baxımından böyük potensiala malikdir. Nəzərə alsaq ki, işğaldan azad olunmuş ərazilərimizə mineral su ehtiyatlarının 30%-ə yaxını yerləşir. O baxımdan bulaqların yanında kurort və turizm sektorun inkişaf etdirməsi ənənəsi var və işğaldan azad olunmuş ərazilərimizdə də bu prinsipdən, bu praktikadan istifadə edilməsi mümkündür. Bu bir tərəfdən həmin ərazilərimizə sərmayənin cəlb edilməsi baxımından vacibdir. Nə seytibana bir-bir kurort yerlərinin yaradılması sərmayələrin cəlb edilməsinə imkan verəcək. Özəl sektor sərmayəli qoyuluş həyata keçirmək imkanına malik olacaq. Bugün ölkəmizdə iqlim dəyişikliyinə təsir etmək üçün böyük imkanlar yaradılıb. Minlərlə hektar sahədə meşə bərpa işləri həyata keçirilib və gələcəkdə daha çox ağacın əkilməsi nəzərdə tutulub. Bütün bu addımlar turistlərin ölkəyə cəlb olunmasına və Qarabağ həqiqətlərinin dünyaya çatdırılmasına hesablanıb.